İnan sen mən yaxşı qalmışam, ölməmişəm. Kim olsaydı mənim yerim ölərdi. Gece ilə çıxartdılar bizi. Cəllabat da oradan qovuydular. Oradan oraya, oradan oraya. Ne eləmişik? Ne varmışik? Neyimiz var? Ne eləmişik? Əsli Mirələmli yoldaşı AXCP'nin Cəllabat rayon şöbəsinin sədri Təzəxan Mirələmlinin həbsinə alışıb. Bu dəfə şöbə sədrinə 15 sutka həbs verilib. Əsli Mirələmli ərinin hansı səbəblə həbs edildiyini bilmir. Həbsin 10 martda Cəlilabad rayonunda keçiriləcək aksiya ilə bağlı olduğu deyilir. Qadın isə yoldaşının bu barədə onunla danışmadığını deyir. Səhər çıxıb işə gedib. Saat 3-3'a dolardı, evə gəldi. Gəldi, dedi ki, Vasifdən narahat idi. Vasif həmişə 2 həftədə 2 dəfə zəng eləyir. Zəng eləməmişdi. Vasif zəng eləyib, dedim, yox. Gördüm, çox narahatdır. Dedim, onlar da nəyə narahat olursan? Uşaqda elə vaxt oluyor ki, gecələr, saat 5 deyilir, narahat olma. Dedi, yox, biraz uzandı, dedi, nəsə bədənim ağrıyıb. Biraz uzandı, sonra elə yenə evdə idi. Nəsə dedi, yox, yenə darıxdım, çıxım çölə, adi adam. Söz söhbət yox. Saat 1-700 dolardı, zək gəldi mənə, yoldaşınızı tutublar. Telefon əlimdə qurudu ki, heç bir şey yoxdur, bu niyə tutublar? AXCP-nin daha 400-dən sutqalıq həbslər verilib. Cəbhənin Gənclər Komitəsinin sədri İlham Hüseyin, partiya sədri Əli Kərminin mühafizəçisi Bəhruz Həsənov, Tofiq Dadaşov, Cabbar Savanlı müxtəlif ittihamlarla həbs edilib. Tofiq Dadaşov 4 martda azadlığa buraxılıb. Elə bilirsən, dalımız, bizim izimizə düşüb, elə dalmışsın. Bir dənə uşaq qalır, gəlin onu da aparın. Ona görə ürək soyuyacaq. AXCP üzvü Elnur Məcidinin də evinə polis gəlib. Amma o qapını açmayıb. Mülki geyimli şəxs bir neçə dəqiqə həyətdə gözlədikdən sonra oradan uzaqlaşıb. Səhər saatlarında bizə yaxın tanış bir şəxsdən zəng gəldi ki, mənə evə zəng oldu ki, və Xətai rayon 35-ci polis bölməsindən sənin haqqında məlumat oxudular və maraqlandılar. Və mən fevral ayının ortaları idi, Türkiyəyə getmişdim bir gəzinti məqsədilə və onlar soruşurlar ki, yəni Türkiyədən qayıdıb mı belə, nəsə, yəni Azərbaycanda da hal-hazırda onu soruşurlar. Və həmin şəxsə deyir ki, xəbərim yoxdur, bilmirəm, yəni buradadır yoxsa deyil. Və mənə dedi ki, birazdan həmin 35-ci polis bölməsindən sevə gələcəklər. Elnur Məcid də hesab edir ki, onu da həbs təhlükəsi gözləyir. Bizdə həbslər sifarişlidir. Sifariş varsa mən harda oluram olsun, yəni varsa tutula bilərəm. Ona görə ola bilsin, bəlkə biraz təbliğat çox getdi, ictimai qanaq oldu deyə bir müddət geri çəkildir, amma hər şey ola bilər. Yəni həbsimi gözləyə bilərəm, belə ola bilər. AXCP-nin Ali Məclisinin sədri Həsən Kərimov partiya üzvlərinə verilən ittihamları saxta hesab edir. O güman edir ki, həbslər Xocalının anım günündə polisə yaranan mübahisəyə görədir. Həbsləri gözləyirik hakimiyyət tərəfindən və mənə elə gəlir ki, bu dalga hələ davam edəcəkdir. Gənclərin gözlərini qorxutmaq, gəncləri ictimai siyasi proseslərdən kənarda qoymaq bu hakimiyyətin seçdiyi taktikadır. Təzəxan Mirələmli bir neçə dəfə həbs edilib. Onun oğlu, atası və qardaş da həbsdədir. Ailə üzvləri və partiya nümayəndələri bu həbsləri siyasi sifariş hesab edirlər. Sonra kişilərə aparsınlar, arvadlar gedəm yetiriyyə. Mən hazıram.